Va alaykum salam wa rahmatullahi wa barakatuh. Oruzlu olan qadınlar yemək bişirərkən onun iç iç və ya şor olmasını yoxlaya bilərmi? Sualın cavabına gəldikdə, işte. elhamdülillah vahda vəssalatu vəs salamü alə men la nabiya ba'de amma ba'd. Değerli müsəlmanlar, aşpas istər kişi, istər qadın və ya hətta istər evdə bişirilən bir yemək olsun, və ya hətta ki hər hansı bir məclis üçün fərq etməz. Orada yemək hazırlayan bir müsəlman, yeməkdən məsuliyyət daşıyan bir müsəlman həmin yeməyin dadına baxılması üçün İslam elm adamlarının her biri, bütün fəqihler bunu icazeli bilmiştirler. Yani buna olmaz diyen hiçbir bir şahs yoktur. Hatta buna makruhdur diyenler de yoktur. Bu tam bir icazedir. Çünkü İmam Ebi Şeyba ve Bey Hakkı Sunanul Kubra kitabında İbni Abbas radıyallahu anhudan rivayet getirir ki, o demiştir. Yani İbn Abbas La ba'sa en yazuqat ta'am El khal ev şey'un -um ma lem yedhul hulqahu ve huvas sâim. Khurek hazırlayanın yemeğin dadını bilmesi için dadması veya da ki sirke ona benzer her hansı bir hazırlanmış bir şeyin dadının bilməsində heç bir zərər yoxdur oruç tutana. Bəli. Eee buradan da sahabanın bunu icazəli bilməsi və İslam elm adamlarının da hər birinin buna icazə verməsi bu o deməkdir ki, bəli, bu icazəlidir. Təbii dir ki, burada məsul adamın yeməyin dadmasından söhbət gedir. Yoxsa hər kəs Sadəcə olaraq bilmək istəyir ki, görəsən xörək necədir? Bir az onu dadırsa, bu icazəli deyil. Burada məsul birindən söhbət gedir. Yəni yeməyi hazırlayan ona məsuliyyət daşıyır. Bu budur. İstər evdə qadın olsun və ya otdəki kişi olsun, fərq etməz. Və ya otdəki yeməkxana olsun, hər hansı bir yerdə. Bu icazəlidir, amma hulquma yetişməmə şərti ilə. Yəni tutaq ki, e, yəni çünki burada dilin ucundan söhbət gedir. Çünki şit şoru bilmə orqanı dilin ucu hissəsindədir. Yəni dilin ən ucu şit şoru bilir. Şirinini yoxlamaq üçün e, dilin ucu onu hiss etmir. Çünki şirininin dadan hissə dilin e, yar, o, orta hissəsindədir hazlığı bilən hissə dilin arxa hissəsindədir. Yəni bu bu orqanın, hətta dilin özünün də özünə görə bir m xsusü bölgələri vardır ki, dadları bilən yerləridir. Şiti şoru bilən hissə dilin ucudur. Bu da Allah Subhanahu taalanın mərhəmatidir ki, yeməyin dadını bilməsi üçün o yeməkdən yeməyə ehtiyac yoxdur. Dilin ucu ona kifayət edir və oradan da qırtlağa bir şey getmir. اللَّهُ <سؤال> يخلما إذا سالدير والعلم <سؤال> عند الله <سؤال> تعالى وآخر دعوانا أن الحمد لله رب العالمين والسلام عليكم ورحمة الله وبركاته